Vallahi adam öldüren hiç ev biri değil. Biz 6. kasabeyiz. Bizden aşağı 7. kasabe var. O kasabenin cemaati kalkıp ki gelin miting geçirek, işimizi yandısınlar. Onlar da gelip buradan keçindi, bu da buradan çıkıp yola götü koşulu bunlar. İndi ne ter olursa, hamı bir el orada 500'den, 600'den, belki de 1000 nefer var idi. Onun hamısı ne ter, onu eleyen bu 3 nefer idi. Deyir ki, neyşe çekip, tələb eləyirəm ki, yoldaş mənim de. Mən tələb eləyirəm ki, yoldaşımı analiz versinler. Neyşeli çıxsa, mən günahkaram. Yox, əgər neyşeli çıxmasa, xayiş eləyirəm. Yoldaşımı mən tələb eləyirəm. Allah haqqı, mən özüm budur, neçə ay, 7-8 aydır mən hamiləyəm. Ancaq mən dərmanla, iyinlə yaşayan insana. İndən belə də onu nə qədər iş verəcəklər, onu Allah bilir. Allah bilir, yox, özləri bilir. Qazımız yox, işığımız yox. Qaçqın adamıq, ərzağımızı kəsiblər. Biz burada nəyə görə yaşayırıq? Onunla belə nəyə görə bu cəmatı tutub içəri basmalıdırlar? Deputatımız deyirmiş ki, qazları var. Hani qaz? Ay, bala iş istəyir. İşləyən olsun. Həmən oğlunu, tutduqları oğlunu. Gətsinlər, versinlər özümə. İş versin, işləsin, mənimizi saxlasın. Ancaq onu istəyirəm, mənim uşağımı versin, uşağım mənim yanımda olsun. Mən xəstəyəm. O da gedib işığın tələb eləmək ki, mənim də körpələrim var. Dayana bilmirlər suyuqda. Bu da ha, xəstəliyini, bu da sinim kası, bu da ha. Deyib, da. Mənim uşağım xəstədir. Orada da, o zadada qalanda düşəcək laf xəstə, mənim malicəsini ardan alacaq. Bir özüm pensiyalan bir çörək puludur. Qazandığımız odur, onunla dolanırıq. Mən onu neyini yiyə biləcəm, onu ona tər sağalda bilərəm oradan qalxanınca, oradan gətiriləndə. Nə bilim ona nə bağa çıxardacaqlar, nə bağa verəcəklər bizə. İçən deyil, nəyişə çəkən deyil, heyli bir yolun qulçusu deyil. Mənim uşağım günahsız ola-ola tutublar. Prezidentimizdən də xayiş eləyirəm ki, bizə köməkli eləsin. Mən o üç balanı nə cür saxlaya bilərəm? Onlar indi yenəcəm, mən onları anladırdım ki, atası xəstəxanadadır. İndi eşidib ağlayırlar.